Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Bugün sizlərə ibtidai sinif müəllimləri üçün təşkil etdiyimiz əyləncəli bilik yarışmasında istifadə olmuş kurikulum suallarının izahını verəcəm. Və bu suallar artıq digər kurikuluma ait suallardan Azərbaycan dilindən olmuş maraqlı bir inteqrasiyasına görə fərqlənir. Gəlin birlikdə sualların izahına baxaq. 11-ci sualımızın şərtində deyir. Biliyin hansı növünün sualı əsas nitq hissələrindən olan sifətin sualı ilə eynilik təşkil edir. Burada diqqətlə baxırıq. Biliyin hansı növləri, artıq növlərin biz bilməliyik. 4 növümüz vardı. Deklarativ, prosedural, konseptual, metakognitiv. İndi bunlardan deyir, hansının sualı əsas nitq hissələrindən olan sifətin sualı ilə eynilik təşkil edir. Biz də bilirik ki, sifətin necə sualı ilə, proseduralda da necə sualı vardı, bunlar bir-birindən eynilik təşkil edir. Ona görə cavab olur B variantı. Prosedural bilikdə çünki necə sualı vardı. Konseptualda isə nə üçün, nəyə görə suallardır. Cavab oldu burada. Prosedural B. 12-ci sualımıza baxırıq. Verilənlərə əsasən şagirdin zehni inkişafın hansı mərhələsində olduğunu müəyyən edin. Yəni, burada artıq biz Piaget əsasən mərhələni taxmalıyıq. Birinci hökum. Şagird nə qədər sualına cavab verib, hərəkətin yanında gələn az çox xeyli tipli sözlərin nitq hissəsi olaraq zərf olduğunu bilir. İkinci hökum. Xeyli güldüm, çox danışdım və s. tipli cümlələr verilmişdi. Nəticə. Burada xeyli və çox sözlər hərəkətin yanında gəlib, deməli bu sözlər nitq hissəsi olaraq zərf sayılır. Burada diqqətlə baxırıq. Ümumi qaydanı bilir şagird. Bilir ki, nə qədər suala cavab verib, hərəkətin yanında gələn az çox xeyli sözləri zərf olur nitq hissəsi olaraq. Qaydanı bilir və xüsusi hallar verilirdi. O hallar üzərində tətbiq edir. Deyir ki, buradakı xeyli və çox sözlərdə hərəkətin yanında gəlir, bu sözlər deməli nitq hissəsi olaraq zərf sayılır. Ümumi qaydanı bir xüsusi halda tətbiq edən, yəni ümumidən xüsusiyə gələn deduksiya olurdu. Ona görə cavab olur C variantı formal əməl. Çünki yadda saxlama lazımdır. İnduktiv mühakimə olur konkret əməldə, deduktiv mühakimə olur formal əməldə. Ona görə deduktiv mühakimə ilə cavab olur C variantı. 13-ə baxırıq. Təfəkkürün bu növündə olan prinsiplərin sayı feylin şəkillərinin sayına bərabərdir. Söhbət təfəkkürün hansı növündən gedir? Bilirik ki, təfəkkürün üç növü var. Məntiqi, tənqidi, yaradıcı təfəkkür. Və deyir ki, bu növdə olan prinsiplərin sayı feylin şəkillərinin sayına bərabərdir. Feylimizin şəkillərini bilməliyik artıq burada. Feylin 6 şəkli vardır və eyni zamanda 6 prinsip olan təfəkkür növü də yaradıcı təfəkkürdür. Ona görə cavab olur burada D variantı, yaradıcı təfəkkür. 6 şəkil feildə var, 6 prinsipdə təfəkkür növü olaraq yaradıcı təfəkkürdə var. Sonra 14. Təhsil alma formalarından neçəsi tərkibində olan uzanan saitlərə görə digərlərindən fərqlənir. Burada diqqətlə baxırıq. Təhsil alma formalarından neçəsi uzanan saitlərə görə digərlərindən fərqlənir. Hansılar var təhsil alma formalarımız? Əyani, qiyabi, distant, sərbəst. İndi baxırıq. Distantda uzanma var. Xeyriz, distant. Burada uzanma yoxdur. Və yaxud sərbəst uzanma yoxdur. Əyani, qiyabi, uzanma var hər ikisində. A saitlərində uzanma hiss olunur. Və deməli, 4 təhsil alma formasını saydı. Bunlardan neçəsi tərkibində olan uzanan saitlərə görə fərqlənir digərlərindən? İkisi əyani, qiyabi. Uzanan saitlər olduğu üçün bu iki dənə digərlərindən fərqlənir. Cavab olur A variantı 2. Sonra 15. Nadir cümlədə xəbərin şəxsə görə mübtəda ilə həmişə uzlaşdığını deyir. Arif isə Nadir çox zaman sinif yoldaşlarının ayrı gəzdiyi üçün onun bu fikrini qəbul etmir. Deyir, yəni Nadir onsuz da bizlərdən ayrı gəzir. Deməli, onun fikri də düzgün deyil. Situasiya əsasən, Arif hansı məntiq xətasına yol vermişdi? Əslində, Nadirin dediyi fikir düzgün fikirdir. Xəbərin şəxsə görə mübtəda ilə uzlaşması həmişə çox doğru fikirdir. Sadəcə, Arif onu bəyənmədiyi üçün bir növ. Onun fikrində qəbul etmək istəmir. Hansı olacaq? Şəxsi qərəzlik. C variantı. 16. Biliyin bu növünün açar sözlərindən birini təyin əvəzliklərdən biri təşkil edir. Söhbət hansı bir növ və hansı əvəzlikdən gəlir? Baxın, bu da maraqlı sualdır. Deyir, bu növün açar sözlərindən birini təyin əvəzliklərdən biri təşkil edir. Baxaq, prosedural hər,
Ümumiyyətlə təyinə vəzirlər bilməliyik. Biz təyinə vəzirlərimiz hansılardır? Hər, öz, bütün, filan, eyni. Bunlar bizim təyinə vəzirlərimizdir. Proseduralda hər deyilən bir açar məqam yoxdur. Metakognitiv öz. Aha, burada artıq dayanırıq. Metakognitiv bilikdə bilirik ki, əsasən istifadə olan bizim açar sözümüz öz təyinə vəzirliyidir. Özü üçün faydalı məqamları müəyyən edir, özü üçün strategiya müəyyənləşdirir, özü üçün hədəf qoyur, öz məqsədləri üçün hər hansı bir planlaşdırma aparır, plan cızır və s. və s. Metakognitivdə öz əsas rol oynayır və ona görə cavab ilə B variantı olur. Öz də bilir ki, təyinə əvəzliyidir. Cavab oldu B variantı. Digərən öyə deklarativ bütün, konseptual eyni, faktologiyiz, bunlar artıq düzgün cavab olmayacaq. Cavab B variantı 17. Şagird fəallığını artırmaq üçün istifadə olunan bu üsul ikinci növ təyin söz birləşməsi şəklindədir. Verilmiş fikir aiddir. Şagird fəallığını artırmaq üçün istifadə olunan bu üsul ikinci növ təyin söz birləşməsi. İkinci növ təyin söz birləşmələri də bilirik necə olur. Birinci tərəfi qeyri-müəyyən yəli halda, ikinci tərəfi isə mənsubiyyət şəkilisi ilə. Gəlin baxaq. Yüksək enerji. Bu, birinci növ təyin söz birləşməsi çıxdı. Və bir də onu deyim, ümumiyyətlə, şagird fəallığını artırmaq üçün istifadə olunan üsulları bilməliyik. Hansılardır? Yüksək enerji, exotexnika, buraxılmış məlumat, şagird zənciri. Bu dördü fəallığı artırmaq üçün istifadə olunan üsuldur. Gəlin baxaq indi B-yə. Cümlə kökləri. Bəli, bu ikinci növ təyin söz birləşməsi şəklindədir. Cümlə kökləri. Cümlənin kökləri. Yəni, birinci tərəfi qeyri-müəyyən yəli halda. Amma bunu götürmürük. Niyə görə? Bu, refleksiya üsullarındandır. Bizə deyir, fəallığı artıran üsullardan olsun. B-yə çıxdı ona görə. C, exotexnika. Bu da çıxdı, bu birləşmə deyilir. Buraxılmış məlumat. Cavab D-yə baxırıq, buraxılmış məlumat bu da olmayacaq. Niyə görə? Birinci növ təyin söz birləşməsi şəklindədir bu da. Çıxdı. Birinci növ təyin söz birləşmələrində bilirik. Birinci tərəfə, ikinci tərəfdə yəli hal şəkilisi və yaxud ikinci tərəfdə mənsubiyyət şəkilisi müşahidə olunmur. E variantına baxırıq, şagird zənciri. Şagird zənciri birinci tərəf qeyri-müəyyən yəli hallıdır, ikinci tərəf isə mənsubiyyət şəkilisidir. Elə ona görə ikinci növ təyin söz birləşməsi şəklində olan fəallıq artıran üsul şagird zənciridir. Cavab olur E variantı. Bu da belə, cavabımız E oldu. 18. Hansı nəzəriyyədə olan mərhələlərin sayı ismin hallarının sayı ilə eyniliyi təşkil edir? İsmimizin 6 halı var, bilirik. Və 6 halı vardırsa, baxaq görək, hansı nəzəriyyədə bu üst-üstə düşür. Jean Piaget zehni inkişafı mərhələləri. 4 mərhələ deyib Jean Piaget. Hissə hərəki, ilkin əməli, konkret əməli, formal əməli. Çıxdı bu. 6 halımız var axı bizim. 6-dən olmalıdır mərhələdə deməli. Levi-Gauss. Levi-Gauss ümumiyyətlə mərhələ anlayışını verməmişdi. Burada zonalar anlayışı idi. Ona görə bu da çıxdı. Deməli, Karl Dweck düşüncə tərzi. Düşüncə tərzində də belə bir mərhələ anlayışı yoxdur. Sadəcə iki yerə ayrılmışdı. İnkişafa qapalı, inkişafa açıq. Benjamin Blum idrak taksonomisi. Bəli, bu nəzəriyyədə artıq 6 mərhələ öz əksini tapırdı. Hansılar idi onlar? Xatırlamaq, anlamaq, tətbiq etmək, təhlil etmək, dəyərləndirmək, yaratmaq. 6 dənə mərhələsi oldu. İsmin hallarının da 6 halı var ismin. Bəli. Deməli ilə eyniliyi təşkil edən idrak taksonomiyasının mərhələləriymiş. Cavab oldu D variantı. Elə deyir, Howard Gardner çox növlü intellekt. Çox növlü intellektdə bilir ki, 8 intellekt növü müəyyən olmuşdu. Bu da düzgün olmur artıq. Cavab D olur. 19. Hansı təlim nəticəsi düzgün formalaşdırılmamışdı? Düzgün formalaşdırılmayanı deyir bizə. Gəlin baxaq, ümumiyyətlə düzgün təlim nəticəsində fəaliyyət şagirdə yönəli olur, yəni şagirdlə bağlı olur və əsasən son feilləri, sondakı feilləri Blumun idrak taksonomiyasının feilləri ilə ifadə olunur. Aya baxırıq, yaxın mənalı sözlərin məna çağrıları arasında fərqi izah edir. Bəli, fərqi izah edir. Başa anlayıbsa izahını verəcək və şagirdə yönəli idi. Vurğusu dəyişməklə mənası dəyişən sözləri tələffüzünə və mənasına görə fərqləndirir. Bəli. Bu da şagirdə yönəli idi və idrak taksonomiyasının feili ilə ifadə olunub. C variantına baxırıq. Frazoloji birləşmə tərkibində sözü məcazi mənada işləndiyini müəyyənləşdirir. Bəli, düzgündür bu da. Yaxın mənalı frazoloji birləşmələri tanıyır. Gəlin indi burada baxaq. Hər hansı bir bazarığa köklənib, baxı, təlim nəticəsində şagirdlərdə bazarıq formalaşdırılmalıdır. Burada baxırıq, artıq tanıyır. Yəni, hər hansı bir bacarığı özündə əksilətdirmədi şagird üçün.
Ona görə yadda saxlamaq lazımdır ümumiyyətlə. Fel hissəsində diqqətlə baxın, tanıyır verir. Fel hissəsində tanıyır, bilir, bacarır, öyrənir, öyrədir, sonra formalaşdırır, aşılayır. Bu tipli ifadələr olsa, o təlim nəticəsi düzgün sayılmır. Cavab oldu D variantı. E-də baxırıq, mətnindəki əsas fikirlə bağlı mühakimə övüdür. Bu da düzgün təlim nəticəsidir. Cavab D olur. 20-ci və sonuncu sualımıza baxırıq. Bu təhsil pilləsinin səviyyələrinin sayı miqdar saylarının mənaca növlərinin sayına bərabərdir. Söhbət hansı təhsil pilləsindən gedir? Sualın şərtini deyir, miqdar saylarının mənaca növlərinin sayına bərabərdir. Demir, sayların. Sayların bilirik mənaca iki növ var. Sıra sayları, miqdar sayları. Burada da deyir ki, miqdar saylarının mənaca növlərinin sayına. Miqdar saylarında mənaca üç növə, üç yerə ayrılırlar. Müəyyən miqdar sayları, qeyri-müəyyən miqdar sayları, kəsr sayları. Yəni, biz elə təhsil pilləsini seçməliyik ki, onun səviyyələrinin sayı 3 olsun. Artıq şərtlərimiz belə başa düşdü. Gəlin, baxaq. Ümumi təhsil. Ümumi təhsildə 4 səviyyə vardır, bilirik. Məktəbə hazırlıq, sonra ibtidai təhsil, ümumi orta təhsil, tam orta təhsil. 4 səviyyə var, bu çıxdı. Miqdar sayının çünki 3 növ var, biz 3 tapmalıyıq. Məktəbə qədər təhsil. Burada səviyyə yoxdur, bu pillədə. Peşə təhsili. Aha. Peşə təhsili. Artıq elə düzgün cavabımız olacaq bizim. Bu təhsil pilləsinin 3 səviyyəsi vardır. İlk peşə təhsili, texniki peşə təhsili, yüksək texniki peşə təhsili. Cavab olur elə C variantı. 3 dediyimiz kimi səviyyəsi vardır və miqdar sayılarında 3 mənanın növü vardır. Cavab olur ona görə C variantı. Sonra orta ixtisas təhsilinin bilirik səviyyəsi yoxdur. İbtidai təhsildəki özü ilə səviyyədir. Bu da bizim sonuncu sualımız oldu. Belə, dəyərli izləyicilər, sualların izahı yekunlaşdı. Burada da əvvəldə qeyd etdiyimiz kimi, kurikulumdan Azərbaycan dili arasında istədi ki, belə bir maraqlı inteqrasiya yaparaq. Yəni ki, sizlərin də xoşuna gələr, bəyənərsiniz və əgər bu izahın da, bu sualların da Azərbaycan dili ilə bağlı inteqrasiya tipli sualların da sizlər üçün hər hansı bir faydası toxundusa, o zaman kanala abunə olub videonu da bəyənməyi unutmayın. Sağ olun, növbəti izahlarda görüşənədək.